Bu seçki adlı tamaşa tam bizim güman elədiyimiz kimi keçir. Biz öncədən deyirdik ki, seçki yoxdur, seçki prosesi yoxdur, rəqabət yoxdur bu ölkədə. Boşuna bizdən istəməyin ki, gedib bu seçki şousuna ciddilik gətirək. İndi hər kəs görür artıq, kampaniya başa çatır. İndiyə qədər de facto təyin olunmuş deputatların rəsmən adı qutudan çıxarılacaq. Amma növbəti dəfə hamı gördü ki, həqiqətən seçki yoxdur. Yəni, yalnız bu müxalifətin iddiası deyil. Siz harada gördünüz o rəqabəti? Gördünüzmü? Bir neçə dairədə bir neçə nəfər ictimai fəal, deməli, nisbətən göstərmək istədilər ki, burada bu ölkədə seçkiyə bənzər bir şey var. Yalnız 3-4 dairədən gedir. 125 dairənin içində 3-4 dairədə belə bir ictimai fəallar o seçkinin çox xırda miqyasda təzahürünü ortaya qoydular. O da çox xırda miqyasdan gedir. Əsl seçkidə belə olmur miqyas əlbəttə ki. Deməli, və Azərbaycan hakimiyyəti növbəti dəfə rüsvay oldu. Artıq neçənci dəfədir ki, seçkidən 3-4 həftə öncədən deputatlığa təyin olunacaq şəxslərin siyahısı elan olunur. Bilirsiniz, bir var seçkidə sosioloji sorğular keçirilsin, proqnoz verilsin ki, hansı partiya neçə faiz səs alacaq, kimlər seçilə bilər, kimlər seçilə bilməz. Bir də var ki, informasiya sızıntısı olsun ki, hökumət kimi deputat təyin edəcək. Baxın, o deputatlığa demək adı yazılmış şəxslərin böyük əksəriyyətini Azərbaycan ictimaiyyəti tanımır. Onlar siyasətlə də məşğul deyirlər. Onlara müxtəlif sahələrdən funksionerdirlər, bu rejimin müxtəlif işlərə təyin elədiyi adamlardır. Amma o adamların adı artıq deputat kimi təyin olunub. Axı xalq onları tanımır. Onlar necə deputat ola bilər? Çünki prezident aparatı tanıyır onu. Onlar prezident aparatında siyahıya daxil ediliblər. İlham Əliyevin xeyir duası alınıb. Sonra da yerli icra başçılarına və MTK-ya siyahı təqdim olunub ki, bu adamları qalib elan edəcəksiniz. Necə edəcəksiniz? Onların işidir artıq. Onlar da deməli indi çox çətin vəziyyətdə indi bu saxtakarlıq əməliyyatını həyata keçirməlidirlər. Bu seçki həm də ona görə qeyri-ciddi oldu ki, kampaniyanın əvvəlində bir neçə nəfər ictimai fəallardan yazdı ki, seçkiyə o qədər maraq azdır ki, heç namizəd də yoxdur əvvəlki seçkilərlə müqayisədə. Ona görə dərhal götürdülər prezident aparatından tapşırıq verdilər icra başçılarına ki, namizədləri artırın. Onlar da kimi tapdılar, fərqi yoxdur. Biri fəhlə işləyir, biri demək o mənzil kommunal idarədə hansısa bir işə baxır. Başqa biri müəllimədir. Heç belə siyasətə aidiyyəti yoxdur. Bu adamların hamısının adlarını yazdırdılar ki, sən də namizəd olacaqsan. Və ona görə namizədlərin guya sayını artırıblar. Amma elə adamları namizəd eləyiblər ki, axı xalq özünün bölgəsində yaşayan adamları bilir də, bu adamların siyasətə aidiyyəti yoxdur. Nə deputatlıq? Bu adamlar heç yatanda yuxularında da deputatlıq görmürlər. Sadəcə tapışırlar ki, get sən də namizədliyini ver, onların əvəzinə o imzanı da özləri toplayıblar. Bəlkə də hiç toplamayıblar. Kimdir bunlar yoxlayan onsuz da? Adlarını namizəd kimi yazıblar. Güya görüntü yaradırlar ki, bəs bir dairədə 8, 9, 10 namizəd var. Baxın, bu qədər qeyri-ciddilik gətirdilər bu kampaniyaya. Bəziləri deyirdilər ki, güya seçki prosesində xalqı möhkəm aktivləşdirmək imkanları olacaq. Siz hardasa belə bir miting imkanı gördünüz, belə bir miting meydanları ayrıldı, seçkidə iştirak edənlərə yox. Televiziyalarda belə bir debat imkanları partiyalara yaradıldı, yox. Bunların da heç biri olmadı. Ona görə də tam bizim güman elədiyimiz kimi qeyri-ciddi, nəticələri öncədən bilinən bir seçki şousu keçirilir. Və bunu bütün dünyada belə gəldiyi. Baxın, biz biraz əvvəl danışdıq Şvabiyenin Azərbaycan hakimiyyəti ilə bağlı açıqlamalarını. Həmin açıqlamalarda o cümlədən bu seçkilərin də tam tapdalaşdırıldığı vurğulanırdı. Deməli, necə ola bilər ki? Avropa Şurası bilir ki, bu seçkilər necə saxtalaşdırılır. Avropa Parlamenti bilir ki, bu seçkilər necə saxtalaşdırılır. Amma məsələn, Avropa Komissiyası və ABŞ hökuməti bilmir. Əlbəttə ki, onlar da bilir. Sadəcə qırılmamaqdan ötürü münasibətləri, onlar Avropa Şurası qədər, Avropa Parlamenti qədər sərt reaksiya vermirlər. Bunu da bilirsiniz kim üçün dediyim. O bizə deyirdilər ki, siz gedib gərək mütləq sübut gətirəsiniz ki, seçki saxtalaşdırılır. Mütləq ora bir nəfərin 5 bülleten saldığının şəklini çəkməsəz, dünya inanmayacaq ki, seçki saxtalaşdırılır. Baxın, bizsiz seçkiyə hələ günlər qalmış Avropanın nüfuzlu siyasətçiləri deyir ki, nəticə hamıya bəllidir. Və birinci dəfə deyil bu. Biz bilirik ki, Azərbaycanda seçki keçirilmir. Biz bilirik ki,
Azərbaycanda siyahı üzrə adamlar deputat təyin olunur. Baxın, bunu artıq biz demirik. Baxın, bunu dünya deyir, Avropa deyir. Və bunu digərlərinin deməsi də zaman məsələsidir. Biraz əvvəl dediyim səbəbə görə hələ hamı bunu xorla demiş. Amma əgər Azərbaycan hakimiyyəti dönüş edəməsə, ona verilən bu fürsətdən istifadə edib o səhv yoldan özü könüllü dönməsə, yəqin ki, onlar da deyiləcək. Ona görə də bu gün üçün, seçkidən bir neçə gün qabaq, biz bunu təsbit edək ki, necə seçkidən əvvəl heç bir rəqabət şəraiti yox idi və biz ona görə də bu seçkiləri baykot elədik. Eləcə də kampaniya dövründə heç bir kampaniya olmadı. Baxın şəhərə, baxın olduğunuz bölgələrə. Bu ölkə seçki keçirilən ölkəyə oxşuyurmu? Siz Azərbaycanda unutmuşsunuz yəqin nə zaman yaxşı seçkilər keçirilib, amma Türkiyədə görürsünüz, Gürcüstanda görürsünüz, Ermənistanda görürsünüz. O seçki əlamətlərini siz Bakıda, Azərbaycanın regionlarında gördünüzmü? Yoxdur Azərbaycanda seçki və bir məsələdə artıq prosesin sonunda biz hamımız xalq olaraq belə deyək, konsensusa gəldik. Hətta hökumət nümayəndələri də bilirsiniz, DSK-ların səs yazısı yayılıb. O icra başçılarının keçirdiyi müşavirələrdə bu açıq şəkildə deyilir. Hətta hökumət nümayəndələri də razılaşır ki, heç bir seçki yoxdur, siyahı üzrə təyin olunacaq. Müxalifətin içində seçkiyə gedən də, getməyən də, baykot eləyən də, seçkiyə çağıran da hamı qəbul edir ki, seçki yoxdur. Amma bir ara bizdən istənilirdi ki, seçkinin olmadığı bu məmləkətdə biz güya gedib bu olmayan seçkiyə biraz ciddilik gətirək. Mən əvvəl də demişdim. Hətta bizim iştirakımız da bu mühitdə keçirilən seçkiyə legitimlik qazandıra bilməz. Sadəcə biz özümüz də bu şounun bir parçası ola bilərdik. Biraz da qismən ciddilik gətirə bilərdik. Baxın, fərqlər nə qədərdir? Biz məsələn bir anlıq təsəvvür edin, biz bu seçkiyə qatılsaydı, indi sizin o 3-4 rayonda gördüyünüz rəqabət olacaqdı, tutaq ki, məsələn 60-70, bəlkə də 100 daha artıq dairədə, çünki hər yerdə namizədimizi qeydə almayacaqlar. Harada bizim namizəd qeydə alınmışdısa, hamısında müəyyən mübarizə olacaqdı, həbslər olacaqdı, şərləmələr olacaqdı, tədbirlərin dağıdılması olacaqdı və görüntü olacaqdı ki, güya ölkədə seçki mübarizəsi var. Baxın, rəqabət var. Amma nəticə yenə sıfır olacaqdı. Nəticədə, deməli, istədiklərə qədər adam həbs eləyib, istədikləri referensiyalar törədib, axırda da prezident aparatından gələn protokollara olduğu kimi nöqtəsinə, virgülünə qədər yazacaqlar o seçki protokoluna və cəmiyyəti böyük bir məyusluq sarsacaq ki, baxın, Azərbaycan müxalifəti də qatıldı, heç nə eləyə bilmədilər, deməli biz çarəsiz vəziyyətliyik, seçkidə iştirak da heç nəyə dəyişə bilmir, belə bir məyusluq biz yaşayacaqdır və biraz da hökumətin bu qurduğu primitiv tamaşaya ciddilik gətirəcəkdik. Baxın, indi tamaşa o qədər qeyri-ciddidir ki, hətta məsələn bir kənardan baxan uşaq da, siyasətdən anlayışı olmayan sadə bir vətəndaş da bunun tamaşa olduğunu bilir. Amma bizim iştirakımız və o bütün seçki dairələrində rəqabət görüntüləri elə bil ki, o tamaşaya biraz ciddilik gətirəcəkdir. Onun tamaşa olduğunu hamı başa düşməyəcəkdir. Ona görə də hesab edirəm ki, bu kampaniyanın gedişi həm də bizim düzgün qərarımızı təsdiq elədi. Azərbaycan xalqının bu prosesi bizimlə birlikdə tam baykot elədiyini təsdiq elədi. Azərbaycan hakimiyyətinin ölkədə seçki institutunu məhv elədiyini göstərdi və bütün dünya indi başa düşür ki, Azərbaycanda seçki institutu məhv edilib. Azərbaycan hakimiyyətindən tələb edilməlidir ki, mütləq bundan sonra artıq rəqabət üçün imkanlar, minimum imkanlar yaradılsın və seçki prosesi yenidən bərpa olunsun. İndi yoxdur seçki prosesi. Ona görə də hesab edirəm ki, indiyə qədər keçirilmiş o seçki adına tədbirlərin seçki deməyə də adam belə deyək də ürəyə gəlmir. Seçki deyil ki, seçki adına keçirilmiş tədbirlərin ən sönüyü, ən ictimai marağın az olduğu, xalqın ən zəif iştirak elədiyi bax bu proses oldu. Və biz burada çox aydın şəkildə trendi görə bilərik ki, İlham Əliyevin hakimiyyətə gəlməsindən sonra bir mənalı şəkildə hər seçkidən seçkiyə seçki daha pis keçirilir, daha iğrənc üsulla saxtakarlıqlar həyata keçirilir, daha az sayda insan qoşulur bu prosesə və nəhayət artıq 21 ildə İlham Əliyev ona nail olub ki, seçki institutu tamamilə məhv edilib.